Lağan futbola həvəsini bütün müəllim kollektivi də yaxşı bilir, şagirdlər də. Bəzən elə olur ki, maraqlı hadisələr də olur dərsdə. Biz onu bilirik ki, Lağan futbola sonsuz məhəbbətindən irəli gəlir. Bir dəfə mənim dərsimdə belə bir hadisə olmuşdu. Sinifə girdim, dərsi başladıq. Yazı taxtasında həmişəki kimi birinci dəfə yazırdım. Bugünkü dərsimiz mövzunu yazmaq istəyirdim. Müəllimə yoldaşım çağırdı məni, çıxdım bayra. Bir də qayıtdım sinifə, baxdım mövzunun qarşısında iri hərflərlə futbol yazılıb. Bunu təbii qəbul elədim, başa düşdüm ki, Pilağanın olar belə bir təşəbbüs. Baxdım Pilağıya tərəf, mən gülümsən, sinifdə nəsə bir gülüşmə, yeni bir abuhava yarandı. Bir dəfə də yenə mənim dərsimdə, mən dərsi izah edirdim, şagirdlərin dəftərlərini nəzərdən keçirdirdim. Arxadan nəsə bir səs eşidəndə, ani vaxtda döndüm ki, o əlində kağız vərəqini atdı yoldaşı Rəhmana. Mən kağız vərəqinə baxmasam da başa düşdüm ki, Pilağa futbola aid nəsə bir səhnə canlandırıb orada.